Vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Bu gün sizə Abşeron rayonu Masazır qəsəbəsi Cantəpə ərazisində qapısı salan asfalt olan Kupçali dövlət ipotekasına yararlı qoşa daşdan inşa olunmuş mərtəbə arası manat beton fundament sonda kəmərinə kimi mövcuddur. Gözəl bir qiymətə təklif olunur. Son bir ev qaldı. Bir neçə ev var idi ki, artıq 3-ünü satmışıq, bir ədəd qalıb. Yerdən kifayət qədər kürsüdür. Həyətyanı sahəsi rahat şəkildə maşın daxil olur. Avtomobil qapılı olan qapısı atdenli və əl qapısı atdenli. Baxın, üz görünüşü bu cürlədir, hörmətli izləyicilərimiz. Qalxır, daxil oluq evimizin iç sahəsinin təqdimatına. Evimizə daxil olarkən belə bir dəhliz bizi qarşılayır. Otaqlara bölgü dəhliz vasitəsilə ikinci mərtəbəyə qalxan pilləkənlər sağ tərəfdə yerləşir. Evimizin qonaq otağı şəbəkə pəncərə həyət yanı sahəsinə baxır. Burada yerləşir evimizin mətbəxi. Mətbəx də genişdir. Pəncərələrin əsas odur ki, hər birisinin qarşısı açıqdır. Burada yerləşir sanitar qovşaq. Sanitar qovşaq ikinci mərtəbə qalxan pilləkənlərin alt hissəsində qladovkasına kimi mövcuddur. İkinci mərtəbədə yerləşir 3 yataq otağı. Bu ev bu gün bazarda ən ucuz qiymətlə təklif olunan evlərdən biridir. Ev sahibi yəni bazara uyğun ev çıxardır. Bəziləri kimi şişirdilmiş qiymət deyil. Bu hissədən də ki, birbaşa eyvana çıxış, 2 otaqdan eyvana çıxış var dəyərli izləyicilərimiz. Həm bu otaqdan, həm digər göstərdiyim otaqdan eyvana çıxış var. 93 min startlı qiymətdir. Real müştərilərdən qiymətdə razılaşmaq olacaq. Bu hissədə yerləşir sonuncu yataq otağı. Və burada yerləşir evimizin sanitar qovşağı. 93 min startlı qiymət 051 635 1797 nömrəmizlə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyi üçün hər birinizə təşəkkür edirəm. Abşeron rayonu Masazır qəsəbəsi Cantəpə ərazisində yerləşir. İzlədiyi üçün hər birinizə təşəkkür edirəm.